Это называется к нам прилет, блядь, был. Едь вперед чуть-чуть. Налево, давай. Ukrayna silahlı qüvvələri işğalçı rus ordusunun təminat maşınını məhv edib. Düşmən əsgərlərinin çəkərək Telegram kanallarında yaydığı görüntülərdə təminat maşınının yandığı görünür və bir düşmən əsgərinin öldürüldüyü deyilir. Это называется к нам прилет, блядь, был. Проедь вперед чуть-чуть. Налево, давай. Вон он, видишь, лежит тут сотый. Вон он, пацаны сидят. Да, блядь.